Salam dəyərli izləyicilər, növbəti rutin müayinəmizi, qastoskopiya müayinəmizi həyata keçiririk. Xəstəmiz sedasiya altındadır. Bəli, narkoz yox, sedasiya. Çox vaxt deyirlər, ay doktor, bu narkozdur. Yox, narkoz deyil. Anesteziya və yaxud da sedasiya 4-5 dəqiqəlik dərin yuxudur. Bunu biz eləmirik. Bunu verən həkimlərimiz var. Həmin həkimlərə də güvənərəkdən bax biz bu işi çox rahat həyata keçiririk. Qanama saxlayırıq, polip götürürük, biopsiya alırıq, bəzən uzanır müayinələrimiz, amma yenə də sedasiyanı artırıb işimizi görə bilirik. Ona görə də bax yanımda duran Emin doktora çox təşəkkür edirəm. Tanıdığım ən savadlı, ən peşəkar həkimlərdən biridir. Bugün bu videoda onun da olmağını özəlliklə istədim. Həmişə arxa cəhbədə olur, amma bugün yanımızdadır, həmişəki kimi. Xəstəmizdə xora olmuşdur. Ona görə müayinə edirik. Mədə xoramız tamamilə sağalıb. 12 barmaq bağırsağa keçdik. Normal. İkinci hissəni müayinə elədik. İkinci hissəmiz normal. Bax, ödün axan yeridir, öd buraxır. Hər şey normaldır. Yuxarıya baxırıq. Görürsünüz, xəstəmizdə yırtıq var. Bax, bu diafraqmal yırtıqdır. Yeri gəlmişkən, böyük bir yırtığı var. Hardasa 4-5 santimetrlik yırtıqdır. Həmişə soruşursunuz, bu yırtıq sağalırmı? Yırtıq düzəlirmi? Deyirik, yox, bu həmin ölçüdə qalır. Həyat tərzinizi dəyişməklə, müalicə ilə biz onun verə biləcəyi fəsadların qarşısını alırıq. Bəzən belə böyük yırtıqla da xəstəyə heç nə olmur. Heç bir şikayəti olmur. Çünki normal yaşayır, bizim dediyimiz qaydalara əməl eləyir. Amma bəzən balaca bir yırtıq olur, onunla çox ciddi fəsadlar görürük. Çünki xəstələrimizdə, belə deyim də, həyat tərzi doğru olmur. Helikobakterimiz neqativ olmuşdu, ona görə helikobakterini də yoxlamırıq. Burada səthi erozif sahələr var. Bax, bu səthi erozif sahələr çox vaxt stressə bağlı olur. Qorxulu heç nəyimiz yoxdur. Bir polip, bax, bu mədənin dip hissəsidir, dip hissəsi. Bizim yediyimiz yeməklər həmişə bura yığışır, mədənin ağzına yaxın yerdə. Ona görə də reflüks şikayəti olanda deyirik ki, yeyib uzanmayın. Bu zaman reflüks şikayətini daha çox yaşayacaqsınız. Hətta yediyiniz yeməyin də ağzınıza gəlməyini deyirsiniz. Havasını çıxardırıq mədəmizin, sonra xəstəmiz diskomfort hissi yaşamasın. Yırtığımız bax budur, görürsünüzmü? Nə qədər böyük bir yırtıqdır. Hücrəkdir, selikdir. Qida borumuzda da bizim xora var idi. Bugün baxırıq, maşallah, qida borusu xoramız da tamamilə sağalıb. Bu boyda yırtığa rağmen, bax, həmişə deyirəm. Deyirsiniz, doktor, diafraqmal yırtıq reflüksdür. Bax, görürsünüz, bu boyda böyük yırtıq var, amma Z xətti, yəni qida borusundan yuxarıya turşuluq keçib zədələnmə yaratmayıbdır. Amma bəzən olur ki, yırtıq balacadır, amma ezofagitlər görürük. Ezofagit qredi A, B, yəni xora, burada da var idi. Amma bugün artıq sağaltmışıq, çünki xəstə 2 aydır ciddi rejimdə və müalicədədir. Bundan sonra da həyat rejimində belə saxlasa, Allah uzun ömür versin, 60 yaşında xanımdır, heç vaxt problem yaşamayacaq. Nə buna əməliyyata göndəririk, nə bir şeyə. Çünki artıq hər şey yaxşıdır.